Çama dönüş. Addım 11. Sigareta zərbəni indir. Təlqin. İndi bu andan etibarən qərarını ver. Sən bu əməliyyatla bütün duyğularına, düşüncələrinə, hərəkət və davranışlarına, kapilyar damarlarına, beyninə və hücrələrinə qədər girmiş virusu təmizləyirsən. Bu, yer üzünün ən böyük əməliyyatıdır. Bu əməliyyatın adı yaşama dönüş əməliyyatıdır. İçindəki güclə danışıb onunla bir anlaşma imzalamağın gərəkir. Burada sənin ən böyük silahın içindəki gücdür. Sən sadəcə bu əməliyyatı istiqamətləndirirsən. Əgər səmimi olsan, ruhun sənin üçün lazım olan hər şeyi edəcək. Hər ayrıntını diqqətlə tətbiq edəcək. Sənin bu əməliyyatdakı əsl görəvin ruhunu, şuuraltını bu yolda tutmaqdır. Yaşama dönüş əməliyyatını davam etmənin üçün özünü bütünü ilə bu sahədə mərkəzləndirmək olmalıdır. Əslində, siqareti buraxmaq üçün mübarizə aparmırsan. İndi, bu andan etibarən yaşama dönüş əməliyyatını başladırsan. Burada özünüzə xatırlatmağınız gərəkən təlqinlər verilmişdir. Gözünü yum, rahatla və dinlə. Nə qədər mükəmməl, nə qədər möhtəşəm olduğunu indi kəşf edirsən və görürsən. Özünü sevməyi və özündən zövq almağı seç. Sən sadəcə bədəndən ibarət deyilsən. İçindəki həyatını davam etdirən, səni qoruyan və mükəmməl qabiliyyətlərlə dolu gücün, şuuraltın, ruhun, canın olduğunu bilirsən. Siqaretli bir həyatı sən tərcih etmişdin. Sən bu tərcihi etdikdən sonra gərəksiz bu davranış şuuraltın, eyni zamanda içindəki güc tərəfindən sövq və idarə edilməkdədir. İradəni bu işin içinə qarışdıraraq bu davranışdan uzaqlaşa bilməyəcəyini artıq çox yaxşı bilirsən və eyni zamanda dərk edirsən. Şuuraltın siqaret çəkməyi səndən öyrəndi. Öyrənməsi də zaman aldı. Bu davranışı dəyişdirə bilməsinə də, öyrənməsinə də zaman lazımdır. Bunu da sən öyrədə bilərsən. Şuuraltın bunu öyrənir, öyrənməz, bu davranışın yerinə daha faydalı və təmin edici bir davranışı seçəcəyindən əminsən. Sənə burada söyləyəcəyim şeyləri şuuraltına xitab olaraq söylüyürəm. Bunların hər birinə əminliklə inanırsan, bunlardan əminsən. Şuuraltın səni dinlədiyindən və səni başa düşdüyündən əminsən. Şuuraltın burada söyləyəcəyim şeyləri edərək həyatının axışını dəyişdirəcəyi möhtəşəm bir gücə sahib olduğunu bilirsən. Sən indi həyatınla əlaqədar bir qərar verdin. İndi artıq həyatın necə davam edəcəyini, problemlərinin adını doğru qoyub, doğru həllərlə yola çıxmağın lazım olduğunu bilirsən. Sən çox gözəl bilirsən ki, doğulduğun andan etibarən həyatını mükəmməl yaşamağın və xoşbəxt olmağın üçün sənə lazım olan hər şey öyrədilmişdi. Həyatına kənardan dəstək almadan çox xoşbəxt olacağın qaynaqlara və gücə sahib olduğunu bilirsən. Bunlar doğulduğundan sənə verilən çox qiymətli və önəmli şeylərdir. Bilirsən ki, can daşımaq ciddi məsuliyyət tələb edir və sən daşıdığın canın, ruhun bütün məsuliyyətini öz üzərinə alırsan. Daha xoşbəxt, daha huzurlu olacam deyə həyatına qatdığın gərəksiz davranışını sən onu sövq niyyətinə edərək istəmədiyin uyuşturucu asılları sinifinə girmisən. Sən istədikcə o gəlmiş, o gəldikcə səndə istək oyandırmış və həyatının olmazlarsa olmazı halına dönüşmüşdü. İndi həyatına qatdığın artıqdan bir şeylə boğuşursan, həyatın üçün gərəksiz bir şeylə çabalayırsan, bu artıqlıq o qədər sinsicə içinə hopub ki, sən bunun həyatının artıqlığı olduğunu belə unutmusan. Həyatının mərkəzinə qoymusan, həyatının mərkəzinə hüzur və xoşbəxtliyinə əngəl olan bu davranışın yerinə həyatını möhtəşəm qılacaq bəzi davranışlarının olduğunu bilirsən artıq. Şuuraltın bundan sonra artıq səni xoşbəxt edəcək davranışları tərcih edəcəyini bilirsən. Sənin sağlıqlı canın, sağlam bədənin olduğunu bilirsən. Yaşama sevinci olaraq nəfəs alırsan və bu da sənə canlılıq verir.
başda nəfəsinin sənə can olan qisminə dünyanın zəhərini dolduraraq həyatından və yaşamından alacağın xoşbəxtlik duyğusunu ən aza endirmişdin. İndi bu nizamı şuuraltının vasitəsilə dəyişdirirsən. Daşıdığın canın səni düşündüyünü çox yaxşı bilirsən. Bilirəm ki, zəhərdən zövq alır hala gətirdiyin şuuraltına sən öyrətmisən. Şuuraltına öyrətdiyin bu səhv davranışı indi, bu andan etibarən dəyişdirirsən. Şuuraltın üçün bir istəyin olub-olmaması önəmli deyil. Şuuraltın yer üzündə ən böyük enerji və xoşbəxtlik qaynağıdır. Hər şeyi edə bilən bir gücə sahibdir. İndiyə qədər onun gücündən faydalana bilmədin. Ona zərərli şeyləri sən öyrətdin. O da sən öyrətdiyin üçün bunu proqramladı və həyatının bir parçası kimi hiss etdi. Sən artıq olan hər şeyi həyatından, ruhundan, canından, şuuraltından, qəlbindən çıxardırsan. Gerçək huzuru və xoşbəxtliyi tapırsan. Çünki o sənin içindədir. Sən yetər ki, içinə baxmağı bil. Çox yaxşı bilirsən ki, indi, bu andan etibarən sənin həyatının işləyişi mükəmməl şəkildə dəyişir. Nəfəs alan hər canlı xoşbəxt olmaq üzərə proqramlanmışdır. Hər insan möhtəşəm yaşamı sürdürə bilmək özəlliyinə sahibdir. Sən də bu özəlliyi daşıyırsan. Bir zamanlar özünü məcbur edərək şuuraltına kodladığın çox önəmli bir davranışının olduğunu bilirsən. Bu davranışın həyat axışına əngəl olmaqdadır. Sən yemək yedikdən sonra tox olmağın zövqünü və xoşbəxtliyini yaşamadan öncə bu pis davranışı sərgiləyirdin. Həyatında nə zaman ruh halında bir dəyişiklik olursa, bir şey etmədən öncə bu davranışı sərgiləyirdin. Bu davranışı sərgiləmədiyin zaman sanki bir sonrakı şeyi edə biləcəyini düşünməyə başlayırsan və qorxursan. Daha doğrusu, bu davranışı sərgiləmədiyin zaman sanki bir sonrakı şeyi edə bilməyəcəyini düşünməyə başlayırsan və qorxursan. Bu qorxu sənə bu davranışı etdirir. Artıq bilirsən ki, bir şey başlamadan öncə dərin nəfəs almaq yetərlidir. Öncədən dərin nəfəs almaq yerinə bu pis davranışı edirdim. Bunu o qədər sıx və həyatının o qədər çox sahəsində edirdin ki, bu səni özündən uzaqlaşdırırdı. Bilirsən, bunu şuuraltına sən öyrətmişdin. Sən qurtulmaq istədiyin bu davranışın üçün eyni şəkildə dözməyin gərəkən şeylərə dözməyi gözə alırsan. Həyatının bütün məsuliyyətini öz üzərinə alırsan. İndiyə qədər hər siqaret çəkmək istəyi hiss etdiyində onun yerinə qoyacaq faydalı bir davranışın olmadığı üçün siqaret çəkirdin. Şuuraltın siqaret çəkmək istəyini müsbət bir niyyətlə ortaya çıxardığını bilirsən. Bu istəyin yarandığı yerdə sənin üçün müsbət bir niyyət daşıdığını bilirsən. Bu niyyət mütləq sənə faydalıdır. Səni qorumaq və xoşbəxt etmək üçün daşıdığın bu niyyətli siqaret çəkmək davranışından ayırmağını istəyirəm. Bu niyyətin ortaya çıxardığı siqaret çəkmək davranışın yerinə səni daha çox xoşbəxt edəcək davranışlarının olduğunu bilirsən. Şuuraltından siqaret çəkmək davranışından əldə etməyə çalışdığı faydadan daha faydalı, daha gözəl davranışı seçməyini istə. Bu niyyətdən gözlədiyin faydaların hər birinin daha gözəlini, daha xoşbəxtini nəfəsinin etdiyini bilirsən. Bundan belə, siqaretdən gözlədiyin bütün faydaları artığı ilə təmin edən nəfəs alma davranışından da ala biləcəyini bilməyini istəyirəm. Nəfəs almaq sənin yaşamağın üçün gərəkən çox şeyi təmin etməkdədir. Bundan sonra siqaret çəkmək istəyi yerinə nəfəs alaraq eyni faydaları əldə etməyini istəyirəm. Nəfəs həyatının qaynağı yaşama sevincindir. Sənə mükəmməl və möhtəşəm faydalar təmin edir. Səni siqaret çəkmək istəyilə qarşı-qarşıya buraxmadan, sən fərqində olmadan diqqətini nəfəsinə verməyini və gözlədiyin bütün faydaları nəfəsindən qarşılamağını istəyirəm. Siqaret çəkməyindən gözlədiyin bütün faydaları əlbəttə sənin fərqində olmadığın başqa davranışların da qarşılaya bilər. İstərsən, nəfəs almaqdan başqa eyni xoşbəxtlik və tətmin duyğusunu təmin edəcək başqa faydalı davranışlar da seçə bilərsən. Siqaret çəkməyi gərəkdirən niyyətin ortaya çıxartdığı sən fərqində olmadan eyni faydaları təmin edəcək, başda nəfəs olmaq üzərə
başqa gözəl davranışları seçəcəyinə inanıram. Bu niyyət ortaya çıxdığı andan etibarən siqaret yandırmaq yerinə seçdiyin faydalı davranışı sən fərqində olmadan da edə bilərsən. Bunu sənin bilməyin lazım deyil. Başqa bir davranış seçib seçmədiyini siqaret çəkmək istəyi gəlmədiyi zaman sən biləcəksən. Ruh halın dəyişdiyində, yeni bir duyğu inkişaf olunduğunda, ağzının dadı dəyişdiyində, bədənində hər hansı bir şey dəyişdiyində, yeni mühitə keçdiyində, yeni bir şeylə qarşılaşdığında, bir əngəl gördüyündə, çıxılmaz vəziyyətdə olduğunda, əsəbləşdiyin zaman mütləq siqaret yandıraraq bunlara davam edə bilərdin. Lakin, artıq indi başa düşürsən ki, hər şeylə başa çıxmağın üçün nəfəs almağın yetərlidir. Bundan sonra həyatında qarşılaşdığın hər vəziyyətdə, artıqdan həyatın içinə qoyduğun siqaret davranışın yerinə nəfəsinə diqqətini verərək qarşılaya bilərsən. Çox gərəksiz, səni əngəlləyən, normal bir insan kimi davranmağına maneə olan hər bir davranışın yerinə səni daha xoşbəxt və huzurlu edəcək başqa gözəl davranışlar seçəcəyini bilirəm. Bunu sən istəyirsən. Çünki buna yetəcək gücün, inamın və güvənin var. Çox şükür. Siqaret davranışın sərgilədiyi həyatı xarab olmuş bir həyat olaraq görürsən. Bu yaşam şəklini dəyişdirəcək davranış yerinə səni daha xoşbəxt edəcək bir davranışı seçməni və həyata keçirməyini istəyirəm. Bunun üçün gücünün olduğunu və çox zəngin qaynaqlara sahib olduğunu bilirsən artıq. Beləcə, öz əllərinlə xarab etdiyin həyat axışını düzəltmiş olursan, hər hansı bir zamanda fərqində olaraq ya da olmayaraq bir siqaret yandırmağa niyyətlənərsən, əgər bir tək nəfəsin səni siqaretin köləsi edəcəyini bilirsən artıq. Sən hər asıllığı, hər köləliyi rədd edirsən. Asıllıq, köləlik insanda var olan xoşbəxtlik və huzur duyğusunu əngəlləyir. Bundan artıq əminsən. İndi azad olmaq zamanıdır. Bu həyata kölə olaraq gəlmədiyinin fərqindəsən. Aç gözünü, aç beynini, oyan. Siqaret ağına gəldiyi andan etibarən bunun bir asıllıq, köləlik və uyuşturucu tələsi olduğunu bilirsən artıq. Bu tələni şuur səviyyənə çıxararaq səni xəbərdar etməyini istəyirəm. Pis bir şey etməyə çalışarkən, səni durdurduğunun bəzi davranışlara sahib olduğunu bilirsən. Siqaret ağına gəldiyində səni buna əngəl olacaq bir davranışının olduğunu bilirsən artıq. Siqaretlə əlaqədar zehnindəki hər şeyə tələ, bataqlıq xəbərdarlığını qoymağı və sən bu fərqində olmadan bunu əngəlləməyini istəyirəm. Bu əngəlləyici davranışı şuuraltın sən üçün seçir və bu davranışı şuuraltın seçməsi gərəkir. Əngəlləmək üçün istədiyin davranışı özün seçməni istəyirəm. Şuuraltın bu andan etibarən, indi və gələcəkdə siqaretlə əlaqədar gördüyün hər şeyi nikotin tələsi olaraq görür və bunu beynində blok edir, əngəlləyir. Səni təbrik edirəm. Çox önəmli bir yol qət elədin.